qonağımız haqqında sizə məlumat verməz tamaşaçılar. Təbii ki, biz hər zaman deyirik ki, bir çox xəstəliklərin cavanlaşdığı, gəncləşdiyi bir dövrdə yaşayırıq, təəssüf ki. Və burada mədə bağırsaq xəstəlikləri də ilk yerlərdə yer alır. Və bunun da təbii ki, bir çox səbəbləri var. Amma daha dəqiq bu səbəblər haqqında peşəkarlar danışır. Və növbəti qonağımız German Hospital'dan dəvət alıb. Və German Hospital'da İngiltərənin London Green Mary Universitetinin məzunu olan gastroenteroloq Həsənov Rəşad tərəfindən bütün gastroenteroloji, hepatoloji xəstəliklərin müalicəsi konservativ və endoskopiyanın son üsulları ilə aparılır. Və təbii ki, biz hər zaman istəyirik ki, bizim ölkəmizdə də dünya ilə eyni anda mövcud müayinə və müalicə üsulları tətbiq olunsun, niyə də olmasın. Və gəlin həkimimizi, uzman gastroenteroloq doktor Rəşad Həsənovu studiyamıza dəvət edək və bu bizə və doktorumuz bizə bu haqda daha ətraflı məlumat versin. Salam doktor, xoş gəlmisiniz. Çox şadam sizi görməyimə. Və biz bugün bildiyim qədərilə iltihabi bağırsaq xəstəlikləri haqqında danışacağıq. 012-404-31-15-dir bizim əlaqə nömrəmiz. Zəng edin, suallarınızı canlı-canlı da həkimizə ünvanlaya bilərsiniz. Buyurun doktor, nədir iltihabi bağırsaq xəstəlikləri deyəndə biz ümumiyyətlə nə başa düşürük? İltihabi bağırsaq xəstəliklərinə keçməmişdən öncə mən biraz məlumat vermək istəyirəm ümumilikdə. Buyurun, buyurun. Yəni, xroniki ishal deyilən bir simptomla gələn xəstələrimiz var. Bu xəstələri araşdıranda biz hər hansı bir xəstəliklər haqqında düşünürük. Bunun selyakiyasından, nazik bağırsaqda bakterial çoxalmadan tutmuş, hər hansı bir infeksiyon kolitlərdən tutmuş, hər şey araşdırırıq. Amma bunların içində daha hal-hazırda daha geniş yayılmış bir xəstəlik var, xəstəliklər qrupu var. Bunlara iltihabi bağırsaq xəstəliklərdir. Tipik iki xəstəlikdir burada. Kron xəstəliyi və xoral kolit gedir. Daha öncələr hər hansı bir rus ədəbiyyatlarında bu qeyri-spesifik xoral kolit kimi gedirdi. Amma hal-hazırda bu dünya ədəbiyyatına dəyişdirilib, yəni tibdə dəyişdirilib buna da xoral kolit kimi gedilir. Yəni bunun əsas, belə deyək, səbəbləri hal-hazırda heç bir elmə məlum deyil. Hal-hazırda bunun üzərində araşdırmalar davam edir. Amerika Gastroenterologiya Asosiasiyası, Britaniya bütün maddi, bütün bazılarını bu üzərində qurublar. Yəni bunun tam səbəblərinin araşdırılması üzərində qurublar. Bundan başqa, hər hansı bir bu iltihabi bağırsaq xəstəliklər qrupu da var ki, bu indeterminate kolit deyirlər. Bu, yəni müəyyən olunmamış kolit nə krondur, nə xoralı kolitdir. Burada fərq nədir? Yəni, əsas səbəb kimi biraz mən səbəblərdən deyinim. Buyurun, buyurun. Yəni, bu şübhəli səbəblər deyək. Bunlar əsasən genetik yatqınlığı olan xəstələrdə hər hansı bir diyet dəyişikliyi, bağırsaq mikroflorasında olan hər hansı bir dəyişiklik, bundan başqa bağırsaqda olan immun sistem dəyişikliyi səbəb ola bilər. Yəni, hər insanda üzə çıxmır. Yəni, əgər sənin genetik yatqınlığın varsa, bu səndə üzə çıxa bilər. Amma ümumiyyətlə, son, mən izləyirəm ümumiyyətlə elmi çalışmalarda, bu bağırsaq mikroflorası üzərində son illərdə çox elmi çalışmalar var. Bir çox xəstəliklərin məhz yaranma səbəbi olaraq bağırsaq mikroflorasındakı dəyişiklikləri görürlər. Bəli, bəli. Yəni, sırf bağırsaq mikroflorası ilə beyin sistemi arasında HPA axis deyirlər, hipotalamo-pituitri ox var, yəni axislə bağırsaq mikroflorası arasında birbaşa əlaqə var. Bunun haqqında mənim də məqaləm çapa gedib, yəni maraqlı olsa verirəm, oxuyarsınız. Bəli, e-mailıma göndərin, xahiş edirəm, çox maraqlıdır. Bundan başqa autizmin, yəni səbəblər arasında bağırsaq mikroflorasının dəyişməsi də, yəni sual altında bu saat tədqiqatlar gedir onun üzərində. Və bayaqsan mikroflorasının uşaqda dəyişəndə autizmin əlamətlərinin getdiyi və zəiflədiyi kimi belə bir elmi çalışmalar var. Kardiovaskular xəstəliklər üzərində var. Çünki bu yaxınlarda da, bu mövzuda da, bizdə də, Azərbaycanda da çıxışlar oldu. Görək ki, nəticəsi necə olacaq? Yəni, əsas 1860-cı illərə qədər həm kron xəstəliyi, həm kolit xəstəliyi var idi. O zamanlara qədər olan daha çox xoralı kolit üstünlük təşkil edirdi. Amma hal-hazırda kron xəstəliyi xoralı kolitə yaxınlaşmaqdadır, yəni yayılmasına görə. Mən Avropada işlədiyim vaxtlarda mən düşündüyüm oydu ki, bizdə bu xəstəliklər çox aşağıdır, yəni rast gəlmə tezdir. Amma hal-hazırda Azərbaycanda işləyirəm və görürəm ki, bu xəstəliklər Avropaya bərabər yayılıb. Yəni, 2 yaşında uşaqlarımız var, xoralı kolitdən əziyyət çəkir, 27 yaşında insanlarımız var. Kronla gəlir, yəni qanama ilə gəlir, hemoroid adı ilə bunu müalicə edirlər, amma 2-3 il belə davam edəndən sonra kron diagnozu qoyulur. Bəs fərqləri necədir? Yəni bir insan, bəzən çünki bilmirlər kimə müraciət etsin, hansı simptomlar zamanı, hansı simptomlar, siqnal simptomlardır, artıq o qırmızı bayraqdır? Əsas simptomlar nə ola bilər? Qarın ağrısı, bundan başqa xroniki ishal, yəni dayanmadan ishal, amma deyək, kolitin, distal tutulumlu kolit deyirlər.
yəni rektumla, sigmoid kolonda tutulum olarsa, bu qəbizliklə də özünü büruzə bilər. Bundan başqa xəstədə rektumdan qanama, təmiz alqan qanaması, buna başqa irin gələ bilər, selik gələ bilər, belə bir şeylər ola bilər. Bundan başqa hər hansı bir gecikdirilmiş kron xəstəliyində bağırsaqda fistulalar yarana bilər, qarın boşluğunda absestlər yarana bilər. Bundan başqa perenal xəstəlik deyirik, kronun daha çox ağırlaşmasıdır. Anal bölgə ətrafında fistuların yaranmasıdır ki, bundan başqa strikturalar yarana bilər, darlıqlar yarana bilər. Yəni artıq gecikmiş formalarda xəstəni ağrıda bilər. Bundan başqa bəzi əlamətlər də var. Qızdırma ola bilər xəstədə, tərləmə ola bilər, zəiflik ola bilər və mədə bağırsaq sistemindən kənar hər hansı bir xəstəlik də ola bilər. Bundan başqa artritlər ola bilər, üveit ola bilər, episklerit ola bilər. Daha çox görürük xəstələrdə. Məsələn, ola bilər ki, bağırsaq simptomu xəstəni narahat eləmir, xəstə artralgiya ilə gəlir. Amma kolonoskopiya eləyirsən, xəstənin biopsiyalarını götürsən, cavabı xoralıq kolit və ya kron gəlir. Yəni, burada diagnostik metod olaraq kolonoskopiyanı mı götürürük biz qızıl standart olaraq, yoxsa? Belə deyək, xəstənin yanaşması var. Yəni, xəstə yaxınlaşır xroniki ishalla. Deyir ki, 4 həftə üzərində olan ishala biz xroniki ishal deyirik. Yəni, biz ishal, necə, burada, belə deyək, gündəlik çıxış sayına mı görə deyirik ishalı, yoxsa tərkibinə görə mi? Bir var ishal, ishalın iki tipi var. Bir sulu ishal var, bir osmotik ishal var. Sulu ishalda xəstənin çəkitməsi, zəifləməsi belə bir şeylər əlamətlər olur. Amma osmotik ishalda xəstənin çəkitməsi olmur. Hər hansı bir qidaya və xəstəyə aclıq verəndə bu ishal olmur, dayanır. Və bununla biz diferensiasiya edirik. Məsələn, deyirik, hər hansı bir meyvəyə qarşıdır, ya südə qarşıdır və yaxud da ki... Tolerans mı yaranır burada? İntolerans yaranır. İntolerans yaranır, aha. Bəli. Ondan sonra araşdırmalarımıza keçirik. Yəni, xəstənin ümumi qan analizindən tutmuş, albumin səviyyəsi, globulinlərin səviyyəsi, tüm qanda nə varsa hamısına baxırıq, vitaminlərə baxırıq, hər şeyə baxırıq. Əgər orada bir defisit varsa, belə deyək, o xəstəni biz ilkin olaraq hazırlayıb kolonoskopiyaya salırıq. Yəni, o vəziyyətdə olan xəstəni çox vaxt biz kolonoskopiyaya salmırıq ağır vəziyyətdə. Yəni, xəstələr bizə çox ağır vəziyyətdə gəlir. Məsələn, bəli, trombositozla gələn xəstələrimiz var, məsələn, trombositopeniya ilə gələn xəstələr, yəni trombositlərin miqdarının aşağı olmasından gələn xəstələrimiz var və biz onu birbaşa direkt kolonoskopiya almırıq, xəstəni ümumi stabilləşdirib sonra alırıq. Və əsas standart deyək kolonoskopiyadır. Kolonoskopiya olunması və kolonoskopiya zamanı biopsiyaların alınmasıdır. Və əsas nəticəni belə deyək, 40% biz diagnoz görüntü ilə deyirik ki, bu məsələn krondur yaxud kolitdir, amma yenə də sual altında yazırıq. Bizim nəticəmizi histologlar, yəni patomorfologlar təsdiqləyir ki, 100% bu ya krondur, ya xoralı kolitdir. Yəni material götürülüb, histologiya göndərilir. Bəli, və bundan sonra diagnoz qoyur. Əgər diagnoz deyilsə, bundan başqa biz başlayırıq nəcisdə. Bəzi infeksiyaları ararıq, xəstənin səyahət tarixini soruşuruq, hansısa bir çirkli bir ölkəyə gedib-getməyib, belə bir şeylə araşdırandan sonra və biz xəstənin diagnozu üzərində çalışırıq ki, nədir dəqiq olaraq. Aydındır. Bəs müalicəsi, deyək ki, diagnoz təsdiqləndi. Bəli. Burada mənə maraqlıdır, çünki bu insanlar çox vaxt nədən şikayət edir? Bir müddət remisiya əldə olunur, daha sonra xəstəlik yenidən təkrarlanır. Mən bir vurgulamaq istəyirəm, biz onu unutduq deməyi. Xoralı kolit daha çox yoğun bağırsaq tutulumlu olur. Yəni, heç vaxt nazik bağırsaq və mədə, qida borusuna rast gəlmir. Amma kron xəstəliyi ağızdan tutmuş, tam yoğun bağırsağın hər yerində yarana bilər. Və bu əsas yaralar fasiləli şəkildə rast gəlinir bağırsaqlarda. Bundan başqa, fasiləli görəndə direkt biz ona kron diagnozu qoya da bilmək. Çünki ola bilər ki, xəstəmiz ulceratif kolitdir, xoralı kolitdir və biz hər hansı bir ya imalə istifadə eləmişik aminosalisilatlardan, yaxud da ki, hər hansı bir müalicə vermişik və o xəstə sağalma dövründədir, orada fasiləli bir yaralar var. Onda biz diagnozu səhv sala bilək, yenə də bizim köməkimizə histologiya çatır. Aydındır. Bəli. Müalicəsinə keçmək istəyirəm. Müalicə və proqnoz mənə maraqlıdır. Aha, proqnoz. Tam müalicəsi yoxdur. Bu, xroniki bir xəstəlikdir. Amma xəstəni tam remissiyaya salıb, illərlə uzada bilərik müddəti. Yəni, belə deyək, 2 il ərzində tam sağalmış xoralı kolit xəstəsinin 2 il ərzində relaps eləməsi, yəni yenidən xəstəliyin qayıtması %25%-dir. Əgər yox, xəstə daha tez-tez qayıdırsa, biz modifikasiyalarımız var, hər hansı bir qrup dərmanlarımız var. Pillə və pillə bunlardan istifadə edirik. İlkin mərhələ olaraq,
ilkin mərhələ olaraq xəstənin qaraciyər böyrək funksiyalarını yoxlayırıq. Əgər qaraciyər böyrək funksiyaları normaldırsa, biz aminosalisatlardan başlayırıq. Yəni burada da Montreal klassifikasiyasından məsələn Crohn xəstəliyində istifadə edirik. Ki hansı bölgə daha çox tutulub və hansı preparat daha tropdur həmin hissəyə. Əgər yox, biz ülseratif kolitdə tam tutulumlu var, distal kolit var, sol tərəfli var, ekstensiv kolit var, pan kolit var. Bunları araşdıranda bəzən elə olur ki, ağır bir vəziyyətdə gəlir xəstələr tam profuz qanamaya da, onda biz bir direkt cərrahiyyə veririk. Elə bir, məsələn, bizim anti-TNF-lərimiz var, bəzi dərmanlarımız var, çox bahalı dərmanlardır. Yəni, onları istifadə eləməsək, xəstəni cərrahiyyə veririk. Çünki... Amma xoralı kolit cərrahiyyə sağaldıcı bir terapiya növüdür, belə deyək, cərrahiyyə. Amma kronda vəziyyəti yaxşılaşdırıcıdır. Çünki... Yəni burada müalicənin məqsədi daha uzun müddətli remissiya əldə etməkdir, belə başa düşürəm. Aydındır. Və burada mən istəyərdim bir daha biz bir məsələyə toxunaq ki, burada risk qrupunda olan şəxslər kimdir? Siz genetikanı qeyd etdiniz. Bəli, başqa bilinən var mı risk qrupunda olan insanlar? Belə deyək, atasında, anasında hər hansı bir kron və kolit xəstəliyi olan insanların rast gəlmə tezliyi onun nəslində və yaxud da ki, ailəsindəki uşaqlarda rast gəlmə tezliyi 150%-dir. Yəni qaçılmaz bir şeydir. Yəni, genetik yatqınlıq var. Əgər normal da gedə bilər, amma əgər xəstə diyet dəyişikliyi olsa, məsələn, deyək, 1 yaşında uşaqlarda diyet dəyişkənliyi edirik, 8 aylığında edirik və bu diyet dəyişkinliyində hal-hazırda bizim bir xəstəmiz yatır, 1 yaşında diyet dəyişkinliyi ediblər və xəstədə xronikis haldır, 16 aydır. Və biz bunun diaqnozunu xoralı kolit kimi təsdiqlədik, dəyərləndirik və müalicəsində başladıq. Hal-hazırda xəstə 15-20 dəfə gündəlik ishalla gəlmişdi bizə. 16 aydır müalicə olunur. Aydındır. Amma Sevil xanım telefon xəttindədir. Gəlin tamaşaçımızı qəbul edək. Sevil xanım, hər vaxtınız xeyir olsun. Salam əleyküm. Həkimi salamlayıram. Sizi salamlayıram. Mənim bir belə sualım var. Buyurun. Mənim nəvəm 10 yaşındadır. Allah saxlasın. Təzə 10 yaşı olub. Amma bu neçə illərdir ki, qəbzlikdən əziyyət çəkir. İndi bilmək istəyirəm. O da ki, çox vaxtı biz ona... Nə bilim, şam qoyuruq, dərman veririk, o gücdən bayra çıxır. Amma elə olur ki, 2-3 gün, necə deyərlər, bu bayra çıxmır. Sevil xanım, xəttə qalın. Bəzi şeylər var, soruşmaq istəyirəm. Uşağın doğuşdan qəbizliyi var, yoxsa sonradan yaranıb bu qəbizliyi? Yox, sonradan yaranıb. Xəstənin ilk, yəni bu uşağın ilk mekonima çıxması normal olub, yoxsa gecikmə ilə olub? Gecikmə ilə olur. 2-3 gün bayra çıxmır, sonra çıxır. Yox, ilk olaraq. Həmkə də sulukora yiyir. Doğulandan sonra ilk dəfə bayra çıxması gecikmə ilə olurdu, yoxsa normal olurdu? Yox, o yadımda gəlmir, amma biləm ki, 2 yaşından sonra olur. Belə baxca gedəndən elə olur. Aha, baxcaya gedəmək. Aydındır, Sevil xanım, təşəkkürlər. Bu yaşda xəstələrdə biz nə düşünürük, pediatrik xəstələrdə? Deməli, sual veririk. Əgər xəstənin mekonimun çıxması doğuşdan sonra ilk 24 saat ərzində olmalıdır. Əgər bu olmursa, biz xəstədə hər hansı bir bağırsaq xəstəliklərindən şübhələnirik. Məsələn, ən azından deyək, Hirschsprung xəstəliyindən düşünürük. Hirschsprung xəstəliyi rektal bölgədə aqanqlianlar bir zonanın olması, yəni orada sinir kələfləri olmur və xəstənin o hissəsi, nahiyyəsi bağırsan genəlmir və daralmış olaraq qalır. Ondan yuxarı hissədə nəcis kütləsi gəlir, toplanır və uşaq çox çətinliklə çıxır və bağırsağın yuxarı hissələrində genişlənmələr baş verir. Belə bir şey var. Bundan başqa, qəbizliyin bu saat ən çox yayılan səbəblərindən funksional qəbizlikdir və diyet rejiminin düzgün olmamasıdır. Xanım vurğuladı ki, hər gün sup yeyir, amma sup deyək, önəmli bir şey deyil həyatımızda. Çünki bizim bağırsaq, mədə bağırsaq sisteminin gündə 8 litrə qədər öz sekresiyası ifraz olunur. Bundan cəmi 200 qramı çıxır, yəni bayra. Yəni sekresiya olunur və adsorpsiya olunur, sorulur o orqanizm tərəfindən. Xəstənin, belə deyək, lifli qidalarının artırılması, lazım gələrsə, heç olmasa double barium deyirlər, kontrast müayinəsinin aparılması, ola bilər dolixokolon var xəstədə, bunları da araşdırmaq lazımdır. Bu dolixokolon mövzusu da çox mübahisəli bir mövzudur. Bəzi həkimlər deyir ki, elə bir diaqnoz yoxdur, boş verin, nə dolixokolon. Bəzi həkimlər deyir ki, dolixokolon var, gəl sənə əməliyyat edin, bu problem çözüləcək. Amma nəticədə xəstə qalır bu həkimlərin arasında və suallarına cavab tapa bilmir. Siz, yəni, xaricdə çalışmış, təhsil almış, güvəndiyimiz bir mütəxəssis kimi bu dolixokolon məsələsini xaric edirəm, aydınlıq gətirir. Dolixokolonun dərəcələri var. Təxminən 3 gün öncə bir xəstə gəlmişdi mənə, yaxınlaşmışdı. Xəstənin transvers kolonu kiçik çanaqdadır. Yəni, bu uşaq 8-10 gündən bir böyük bayra gedir, yəni nədirsə gedir, defekasiya aktı olur və çox ağır olur. Xəstədə toksikoz əlamətləri, hər şey var. Yəni, sırf diaqnozunu biz qoya bilərik, müalicəsini elə bilərik, yəni yüngül dərəcəli bir dolixokolondursa. Amma əgər artıq kiçik çanağa yerləşmiş bir
transvers kolonu varsa, köndələn çəmbər varsa, varsa xəstəni biz cərrahiyyə yönləndiririk. Sırf bu cərrahi xəstədir. Aha. Amma xəstəni, belə deyək, hər şeyi cərrahiyyə bizim həmişə son etapımızdır. Yəni, xəstəni müalicə edirik konservativ olaraq. Ona cavab versə, normal, yəni iki gündən bir, bir gündən bir normal bayra çıxsa, çünki yaş artdıqsa da orqanizm özü çəkilə bilər, bağırsaqlar inkişaf eləyir, bu düzələ də bilər. Ona görə müalicə veririk konservativ. Əgər bizim müalicəmizə tabiçilik törəbsə, onda cərrahiyyə veririk uşaq cərrahlarına. Aydındır. Biz bağırsaq xəstəliklərindən danışırıq və istəyərin bir məsələyə toxunaq ki, burada stres faktorunun, xəstənin nevroloji statusu nə dərəcədə önəmlidir və nə dərəcədə təsir edir bu problemlərin kəskinləşməsinə və yaxud remisiya dövrünü qısalmasına? Mədə bağırsaq sistemi sırf enterik nervous sistem var. Yəni, bağırsağın özünün sinir sistemi var. Bu birbaşa beyinlə əlaqədardır və iki, belə deyək, normal anatomiyası, fiziologiyasını götürəndə bağırsaqda olan bağırsaq sinir sistemini baş beyindən iki, yəni, yolla əlaqədədir. Birincisi birbaşa əlaqədir, bir də ki, yəni indirekt, yəni birbaşa olmayan əlaqədir ki, buna da intestinal cells of kahal. Bağırsaqların özündə kahal hüceyrələri var. Bu hüceyrələr pacemakerlərdir. Yəni ötürücü rolunu oynayır. Belə bir şey. Əgər sinir sistemində nəsə dəyişiklik olursa, onda mədə bağırsaq sistemimiz dəyişir. Əgər mədə bağırsaq sistemimiz dəyişirsə, insanın əhvalı dəyişir. Yəni bunlar ikisi bir-birinə bağlı olan şeylərdir. Adicə bir stres yaşayanda adrenergik sistemimiz oyanır və biz ishal oluruq. Normal olaraq, fizioloji bir aktdır. Aha, bir o qədər həyəcanlandım ki, qarnım ağrıdı. Bəli. Belədir. Belə, yəni bunların hamısının əslində tibbi səbəbi var Bəli. Və mexanizmi var. Bəli. Aydındır. Bəzi insanlar var ki, deyir mən məsəl üçün müəyyən bir stresdən sonra Əslində, tamaşaçımız ötən günlərdə bu sualı bizə ünvanlamışdı. Bir çox stresli hadisə yaşayıb, bir faciə yaşayır həyatında və daha sonra, demək nə olur, xəstənin kilosu azdır, amma daha sonra, belə deyək, insanların çox olduğu bir yerdə, ictimai nəqliyyatdan istifadə edə bilmir bu insan. Çünki bu, yəni, mühitə düşdüyü zaman dərhal ishal baş verir. Bəli. Və bu halların müalicəsi varmı? Çünki xəstə yazdığı qədər uzun illərdə tapa bilmirəm. Çox təəssüf ki. İndi mən təzə gəlmişəm, bilmirəm. Yəni, bizim biofeedback terapilərimiz var, müalicələrimiz var. Yəni, enkoprezli xəstələrimiz var. Burada varmı, yoxmu, onu bilmirsiniz. Onu bilmirəm. Bilmirəm, dediniz, tamaşaçı fərqli olmuyor. Psixiatrlar məşğul olur, ya psixologlar, uşaq psixologları, böyük psixologlara, psixiatrlar məşğul olur bu işlə. Məsələn, ruminasiya sindromundan bir uşaq müraciət edib mənə. Mən o uşağın biofeedback müalicəsini özüm ona anlatıram. Anasına ki, bunu belə eləyim, bu uşaq sağalsın. Və uşaq getdi, o tərəflərlə eləyib, onun bütün simptomları azalıb. Bundan başqa, dediyiniz, yəni, terapiyaların növünə enkoprez var, məsələn, inkontinans var. Bu işlərin hamısından psixiatrlar, psixologlar məşğul olmalıdır. Aha. Bu, biofitləndə mi onlar məşğul olmalıdır? Bəli, biofeedbacklə onlar məşğul olmalıdır. Yəni, burada... Avropada, Türkiyədə özündə elə bir, yəni, ixtisasçılar var, yəni, sırf bu işlərlə məşğul olurlar. Yenə də biz nəticədə ona gəlirik ki, bütün bu xəstəliklərin, xüsusilə burada da bir komanda işin olması çox önəmlidir. Əlbəttə ki, hər yerdə MDT team deyilən bir şey var, multidisciplinary team var. Yəni, biz işləyəndə bizim cərrahımız var, bizim intensiv terapiya şöbəmiz var, bizim radioloqlarımız var, hamısı bir qrup şəklində işləməliyik. Çünki, yenə deyərlər, ağıl-ağıldan üstündür. Məsələn, onların da bildiyi xəstəliklər budur, bizim də bildiyimiz. Bəlkə o nəsə daha maraqlı bir şey bizə təklif eləyəcək. Aydındır. Uşaqlar, bizim neçə dəqiqəmiz var? Mümkündürsə suallar 7 dəqiqəmiz hələ var. Mən istəyərdim, biz ishaldan danışdıq, biraz da qəbizlik məsələsinə toxunaq. Tamam, Çünki bu problemdən də əziyyət çəkən insanların sayı kifayət qədərdir ki, onlar da müəyyən müalicə alırlar, müəyyən remisiya əldə edirlər, amma bu da təkrarlayan və insanların həyat keyfiyyətini aşağı salan bir problemdir. Bugün, yəni bizim ölkədə, biz yeni qayıtmışsınız, amma yenə də sizin müşahidələriniz nə deyir? Daha çox səbəb nədir? Daha çox səbəb funksional... Bizim görüntülərimiz var, səhv etmirəmsə, amma onun üzərində keçək. Səbəblər əsasən funksional xarakter daşıyır. Məsələn, xəstə gəlir, neçə ildir qəbizlikdən əziyyət çəkirəm. Qəbizlik kolonoskopiyaya göstəriş deyil 50 yaş altında. Yəni, heç bir protokollarda belə bir şey yoxdur. Əgər xəstəyə sınaq kimi hər hansı bir qəbizlik əleyhinə müalicə veririk. Əgər təsir eləmirsə, bu da 70-75 yaşında, 60 yaşında. Əgər o təsir eləmirsə, biz onda kolonoskopiya istəyirik. Nəcisdə gizli qana baxırıq. Yəni, bizdə kanser şübhəsi yaradır. Yəni, hər hansı bir mexaniki obstruksiya var və xəstə normal defekasiyaya gedə bilmir. Amma, məsələn, müraciət eləyənlər Bakıda gəlir belə bir şeylər.
funksional çıxır hamısı. Yəni IBS deyilən bir şey var, irritable bowel sindrom var, qızıqlanmış bağırsaq sindromu. Aha. Onun 3 tipi var. Diareya ilə gedən, qəbizliklə gedən və miks tiplə gedən. Yəni bu da nədir? Bunu da əsasən Roma kriteriyalarına görə götürürlər. Hal-hazırda 4-cü kriteriya gəlib. Yəni 3 gün olur ayda, 4 gün olur və periodik olaraq təkrarlanır bunlar. Və xəstənin defekasiya gedəndən sonra rahatlanması və həftədə ayda 3 gün bundan başqa stulun konsistensiyasının və formasının dəyişilməsi belə bir şeylər olur. Yəni bunu deyirik. Bizim görüntülərimiz var, amma vaxtımız da azdır. Telefon xəttində dinlə tamaşaçımız var. Biz necə edək? Hardan başlayırsınız? Siz bu tərəfdən keçin ki, sizi tam aydın o kameradan da tamaşaçılar da görə bilsinlər. Bir kron xəstəliyinin xoral koit haqqında danışdıq. Diferensiyasiyasını danışmaq istəyirəm. Baxın, burada kron xəstəliyidir. Bu yoğun bağırsağın görüntüsüdür. Bura qədər. Buradan terminal ileum, yəni nazik bağırsağın son qismi başlayır. Kron xəstəliyində burada gördüyünüz kimi daha tünd qırmızı rənglərdə olan hissələrdə, yəni fasiləli olaraq yarana bilir. Mədə sistemində ola bilər, qida borusunda ola bilər, ağızda aftalar, yaralar ola bilər, belə bir şeylər olar. Amma xoralı kolitdə həmişə rektumdan başlayır, düz bağırsaqdan başlayır, yuxarı doğru ekstensiv artmağa gedir. Və əgər xəstənin yoğun bağırsağı tam ağır bir formalaşmış xoralı kolitdə çıxarılarsa, onda xəstə tam sağalır. Aha, amma kron xəstəliyində biz yoğun bağırsaqda olsa, çıxartsaq krondursa, mədədə yarana bilər, başqa bir yerdə və xəstənin yaşama müddətini azaldırır. Aydındır. Kübra xanım, hər vaxtınız xeyir olsun. Salam. Hər vaxtınız xeyir olsun. Sualım vardı. Mənim oğlumun bir yaşı var. Aha. Amma onda qəbizlik var da, anadan gəlmədi. İndi hal-hazırda da qəbizdir. Artıq 3 gündür ki, bayra çıxa bilmir. Plus da səpkiləri var. O, onunla əlaqəli ola bilər. Bəli, qəbizlik də, yəni uzun müddət qəbizliyi olan uşaqlarda. Aydındır sual. Təşəkkürlər zənginiz üçün. Buyurun. Sual aydındır. Bayaq yenə təkrarlayıram. Mekonimin çıxma vaxtını bilmək lazımdır. Xəstədə olan hər hansı bir patologiya var anadan gəlmə. Yəni bu əsasən neonatoloqların üstünə düşür. Uşaq çıxdı, əgər mekonim çıxmadsa, artıq pediatrik gastroenteroloqa yönləndirməlidir xəstəni. Lazım gəlsə bizim slim gastroskoplarımız var, yaxud kolonoskoplarımız var. Onunla biz o uşaqları yeni doğmuş dövründə də tam kolonoskopiyayla baxa bilərik. Adi bir rentgen müayinəsi eləyə bilərik. Bariumla ona baxa bilərik ki, var ya yoxdur. Səpkilər dedikdə xəstədə əgər nəciz bağırsaqda qalırsa, absorpsiya çoxalır. Yəni geri sovrulma. Geri sovrulma çoxalır. O bağırsaqda qaldıqca və allergik bir reaksiyalar da verə bilər. Baxmaq lazımdır. Yəni ola bilər ki, heç qəbizliyə bağlı deyil, xəstənin diatezi var. Səpkilər ondandır. Belə və belə deyək, biz necə dəyərləndiririk qəbizlik? Neçə gün bağırsaq boşalmırsa qəbizlik kimi dəyərləndiririk? Uşağın yaşı var, yəni yaşına görə. Məsələn, ilk doğulmuş uşaq, yeni doğulmuş uşaq gündə 7 kərə də çıxa bilər bayra, nədisə gedə bilər. Bağırsaq mikroflorası və bağırsağın anatomiyası formalaşdıqca, normallaşdıqca uşağın ishal sayı azalır. Təxminən 2-4 yaş arasında uşaq, 2-3 yaş arasında uşaq gündə 2-3 dəfə bayra getməlidir. Normada böyük insanlar, 18 yaş üzəri, 16 yaş üzəri insanlar gündə bir dəfə normal bayra getməlidir. Nədirsə, bir də metro olsun, ictimai nəqliyyat olsun, iş olsun, hər hansı bir gəzinti olsun, restoran olsun. Əgər defekasiya aktı məcbur edirsə ki, sizi gedin, siz getməlisiniz, onu saxlamamalısınız. Çünki bu özü qəbizliyə gətirib çıxardır sonra. Aha, aydındır. Yəni bağırsağı belə deyək, sən gözlə demək olmaz. Yox, olmaz. Aha, çünki bağırsaqda rektumda genişlənmə baş verir, oradakı sinir ucu həssasiyyətini itirir, ondan sonra tənbəlləşir və sonradan qəbizlik yaranır. Bizim son bir dəqiqə vaxtımız var. Bəlkə hansısa sualı eşitmədiniz, eşitmək istədiniz və yaxud tamaşaçılara hər hansı bir müraciətiniz varsa, buyurun. Bir iki öz xəstələrimdən götürdüyüm slaytlar var. Onları göstərmək istəyirəm. Baxın, bu kron xəstəsidir. Nədir? Bu terminal ileum dediyimiz nazik bağırsağın son qismidir. Yəni yenə də vurğulayıram. Bu görsənənlər yaralardır. Bu davam edən şəkildə olmur. Amma elə bir xəstələrimiz var ki, davam edən şəkildə olsa, biz artıq xoralı kolit düşünürük. Məsələn, bu xəstəmizdə orta tipli, yəni yüngül orta tipli ülseratif kolit xəstəsidir. 2 yaş 4 aylıq bir uşaqdır. Və kolonoskopiyasında davam edən yaralar var. Yəni, görürsünüz, fasiləsiz olaraq belə bir şey var. Bu da yeni başlanğıc distal kolitdir. 28 yaşında bir qadın xəstədir. Müraciət eləyib, hemoroy müalicəsi alıb 2-3 dəfə. Yəni, axırda kolonoskopiya elədik. Kolonoskopiya nəticəmiz budur. Yəni, rektumudur, sigmoid kolonudur.
Ve burada gördüğünüz gibi devam eden yaralar var. Yani ortada normal mukoza yoktu. Hamısı ödemli, eroziv ve bu görünümdedir. Bir görüntü de var. Tipik koral kolit görüntüsüdür. Yani bu hastada 28-29 yaşlarında bir hanım hastadır. Kronki ishal, nedistə, qanama, tirk, böyle bir şeylerle müraciət etmişti. İlk girintide bizim, yani biz girə bilərik maksimum sigmoid koluna bu görüntüde. Çünkü protokollarda gösterilir. Belə bir vəziyyətdə uzağa getmək qəti qadağandır. Çünkü perforasiya riskini artırırıq. Başka hastanın vəziyyətini için olmayan ağırlaşdıra bilər. Ve biopsiyalarımızın nəticəsi xoralı kolit gəlmədi. Hastanın nədisini əkdirdik ve hastada da staf aeros, yani kızıl stafilokulara bağlı intrakolit. Dünyada 4-5 nəfərdə yani rast gelinen bir şeydir. Yani çok rast gelinmeyen bir hastalıktır. Aydındır. Doktor, ben size teşekkür ederim. Çok sağ olun. İlk önce neçə vaxtı artık Azerbaycan'da? 2 aydır. 2 aydır. Hiç yere gitmeyin. Siz bize lazımsınız. Ve inşallah sizi yeniden studiyamızda gözlerim. Daha geniş məlumatlarla. Çünkü tamaşaçılarımız da oradan da bizim əhalimizin belə xaricdə ixtisaslaşmış ve oradaki bilikleri bura getiren, burada tətbiq edən həkimlərə çok ihtiyacı var. Minnətdaram size. Çok şad oldum. Gözlüyorum o prezentasiyanın da imayılıma söz veririz tamaşaçıların karşısında. Verin onu mənə. Aha, teşekkürler. Ve biz devam edirik. Yani tamaşaçılarımız bu dəqiqələrdə istəyirəm sizə baş sponsorumuz haqqında məlumat verin. Verişimizin baş sponsoru Səris Danışıq Logopedik və Psixoloji Mərkəzdir. Əziz valideynlər, övladınız Səris danışa bilmir, kəkəliyir. O zaman Səris Danışıq Logopedik Mərkəzinə müraciət edin. Çünki Səris Danışıq Logopedik Mərkəzi rəhbəri Xavər Abdullayeva kəkələmə probleminin həlli üçün Azərbaycanda ilk logopedik aparatla müalicə üsulu təklif edir. Xaricdən gətirilmiş abiliton logopedik trenajorla aparılan müalicə nəticəsində qısa müddətdə nitdəki qüsur, kəkələmə, eləcə də asma bronxit tədricən və bir dəfəlik aradan qalxır. Övladlarınızın gələcəyini sağlam nitq və səlis nitq və sağlam ruhla başladın. Bunun üçün Səlis Danışıq Logopedik Mərkəzə müraciət edə bilərsiniz. Ünvan Nərmanov rayonu, Fətəlixan Xoyski küçəsi 169A. Əlaqə nömrələrini isə ekranlarda görürsünüz. Təşəkkürlər bizim baş sponsorumuz Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzə. Və az öncəki qonağımızla bağlı sual soruşurlar. Bir daha qeyd edim. Qonağımız German Hospital'ın uzman gastroenterologu doktor Rəşad Həsənovdur. Və Rəşad doktor İngiltərədə təhsil alıb və artıq öz iş fəaliyyətini German Hospital'a davam etdirir. Müraciət edə bilərsiniz.